Zehra gece saat 2'ye kimi, 1'e kimi, 2'ye kimi ders yazdı, yoruldu getdi. Tezden kalkıp mektebe. Şimdi çayır girdi ki ders yazdığı yedi yatıp. Ruşkası da elinde. Zehra. Şekerim. Ay kızım. Gidi ki belin ağrıcağı. Dur görüm şekerim dur. Yatıpsa. Git yerinde yat kalk. Biraz yat gel yazarsın. Ki görüm böyle hemen. Gel. Şu kanıma ver. Ay so. Koy bura. Gel bura koy. Kalk belin ağrıyarı. Bak belin aşağı sağlısın orada. Yorulursa. Biz indi hal-hazırda may ballısız. May ballı nə deməkdir? Yazda açılan gül çiçəklərin ballı. Ağlarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi Yardımlı dağlarındadır, bir hissəsi Lerik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diyastaza verən baldır. Balın yəni birinci sübutu balın tərkibində olan güləm. Əgər bu güləm yoxdursa o şanın tərkibində, demək o şanı nə iləsə bəsləyiblər. Şey, ağırlık eləsən deyəsən. Salam dostlar, hoş gördük yerbimizi. Chicken Lavangi hazırlayırıq. Rəngini, balıq rəngisini dəqiq hazırlayırıq. İnşallah ki, xoşunuza gələr. İlk öncə balığın dərisini ayırırıq. Ətindən, sümüyündən cırmamaq şərti ilə dərisini ihmalcə edirik. Cənub bölgəsinin yeməyidir. Bütün cənubları salamlayıram. Səliqəli yaz. Bunlara vurma yaxşı yaz. Səliqəli yaz. Qəşəm. Səli gəlməyəm, cızdan da çıxma, yaxşı? Balığın içini təmiz boşaltdıq. Dərisini yırtmamaq şərti ilə. Thank you.
Balıq sürü ətindən ayrılır. İlk öncə balığın içinin ətini çəkirik ət maşından. Maşından çəkdiyimiz toyuq əti ilə sinə ətidir. Bir də ki, balığın içərisinin ətidir. Sarımsaq doğruyuruq. Tuz tökürük. İstiyot tökürük. Biraz kəfi yotu tökürəm. Thank you.
Yerdə qalanı bununla əzirəm. Bu daşı bizə astaradan vermişdilər. Aliyə də təşəkkürümüzü bildiririk. Əslində bunun öz taxtadan nimçəsi olur, dərin qabı olur. Qaldan hələ ki məndə yoxdur. Bu xırdaları bıçaq əzmədiyim üçün başın köməyim olmasın. Qırmızı soğanla olanı daha yaxşı olur. Qüyən turşusudur bu.
hazırladım. Karşım.
Thank you.
Safet qanı get qoy. Şöyle. Gel maşallah. Oyun oğlanın gelin göre. Sahneye de çalışma var. Hoş geldin. Thank you.